8 yaşındayken evvel babası Hazreti Muhammed, daha sonra anası Hazreti Fatime vefat edip, sonra atası Hazreti Ali'nin terbiyesiyle büyüyüp. Hazreti Hasan ağbəniz, yaraşıqlı idi ve Peygamberimiz sallallahu aleyhi ve selleme herkesten daha çok benzeyirdi. Hazreti Hasan Allah sevgisiyle dolu, mülayim, ləyaqətli, sülhsevər, mərhəmətli, səbirli ve cömərd idi. Malını Allah yolunda sərf edir ve bol sədəqə verir. Hazreti Hasan 25 dəfə piyada həccə gedib. 15 oğlu ve 8 kız övladı var idi. Bütün xanımları Hazreti Həsəni çox sevirdilər.